Bismillahirrahmanirrahim. Elhamdülillah. Vessalatu vesselamu ala Resulillah ve ala alihi ve ashabihi ecmaîn amma ba'd. Muhterem izleyici, Allah Teala sana bereket versin, sana rəhm etsin. Biz qısa olaraq dəstəmazın namaz üçün lazım olması barəsində danışacağıq. Allah Teala'nın müvəffəqiyyəti ilə dəstəmaz almaq imkanı yoxdursa, su yoxdursa, onun əvəzinə təyammüm etmək olar. Lakin ümumən bu təmizlik lazımdır. Dəstəmazsız və yaxud da ki, təyammümsüz namaza durmaq olmaz. Və məlumdur ki, namaz İslam rükunlarından birisidir. İslamın 5 rükunu var. Ərkanı 5'dir. Birincisi şəhadət kəlmələri, əşhədü ən la ilahə illallah və əşhədü ennə Muhammeden Rasulullah, Allah Teala'nın tək olmasına şahidlik gətirmək ki, ibadətə layiq yalnız odur, təkdir, tayı bərabəri yoxdur. İkincisi Məhəmməd Peyğəmbər onun elçisidir, sallallahu aleyhi ve sellem. Sonra namaz, ikincisi namaz qılmaq, üçüncüsü oruç tutmaq, dördüncüsü zəkat vermək, beşincisi həcc etmək. Bu 5 ərkan var. Onlardan biri də namazdır. Namaz da dəstəmazsız sayılmadığına görə, dəstəmaz və ya ərəbcə onu deyirlər tahara, yəni təmizlik, sırf namaz üçün olan təmizlik, bunsuz sayılmadığına görə fiqh alimləri, İslam alimləri öz kitablarına birinci bununla başlayıblar. Birinci dəstəmaz, təmizlənmək və yaxud da təyammüm necə olur, hansı sulardan istifadə etmək olar, məsələn çay, soklar, kompot, bunlar hamısı maye halındadır. Lakin bunlarla dəstəmaz almaq olarmı? Əgər alsa, dəstəmaz doğru sayılırmı? Bu mövzular önəmlidir ki, bunu bilsin. Ona görə alimlər birinci, həmin o namaz üçün olan təmizlik, taharat bölümündən, bu mövzudan başlayıblar. Çünki dəstəmaz, həmin bu təmizlik namazın sanki açarıdır, deyir alimlər. Elə bil ki, namaz sənin üçün bağlıdır, qıfıl içərisindədir. Və sən dəstəmaz almaqla, təmizlənməklə əlində bir açarın olur və həmin qıfılı aça bilirsən. Və beləliklə namaz qılmaq sənə icazəli olur. Təmizlik dedik, yəni xüsusi təmizlik. Namaz üçün xüsusi təmizlik lazımdır və bu da iki növdür. İki növ təmizlik nəzərdə tutulur. Birincisi mənəvi təmizlik, daxilən təmiz olmaq şirkdən və bu zərər verən, qəbul olmasına mane olan xəstəliklərdən və ikinci təmizlik isə artıq insanın bədəninin fiziki təmizlikdir. O da müəyyən üzvləri yumaqla olur. Bu arada da Allahın köməyi ilə danışacağıq. Və təmizlənmək təbii ki, su ilə olur. Su ilə təmizlənir insan, lakin hər təmizlik yox, niyyətlə olmalıdır. Məsələn, elə belə əlini, üzünü yuyursa, bu demək deyil ki, bu adam dəstəmaz aldı, təmizləndi namaz üçün. Yox, əlini, üzünü yuyarkən qollarını, ayaqlarını və lazım olan yerləri məhz niyyət eləməlidir ki, dəstəmaz üçün bunları yuyur. Ona görə dəstəmaz nədir? Niyyət ilə təmizlənmək, müəyyən üzvləri niyyət ilə təmizləmək, yumaq. Və namaz üçün təmizlənmək də iki növdür. Var böyük, bir də var kiçik. Böyük təmizlənmək olur qüsl pozulandan sonra. Qüsl pozuldusa artıq qüsl almalıdır. Bu daha böyükdür. Və qüsl alanda artıq bütün bədən yuyulur. Amma bir də var ki, kiçik hədəsdən təmizlənmək, o da dəstəmazla aradan götürülür, dəstəmazla yuyunmaqla və yaxud da ki, su yoxdursa təyammümlə. Və belə bir maraqlı bir fayda deyim, bəzən ola bilər ki, suyun da var, amma yenə təyammüm ala bilərsən. Çünki ola bilər ki, insanın suyu var, lakin istifadə eləyə bilməsin. Deməli, bizə su lazımdır dəstəmaz almaq üçün. Allah Teala Quran-ı Kərimdə buyurur ki, وَاَنْزَلْنَا مِنَ السَّمَاءِ مَاءً طَهُورًا Biz göydən təmiz su endirdik. Burada nəticəyə gəldik ki, göydən enən su təmizdir.
Hətta onu içmək də olar. Yağış suyu, göydən enən yağış suyu təmizdir. Çünki Allah Teala Qurani-Kərimdə deyir ki, biz göydən təmiz su endirdik. Allah deyirsə, deməli su təmizdir. Başqa ayədə və yunəzzilu aleykum minəs-səmai ma'an liyutahhirakum bih. Yenə eyni mənalı ayədir ki, biz göydən sizin üçün su endirdik ki, onunla və ənzəlnə yox və yunəzzilu aleykum minəs-səma. Və yunəzzilu aleykum minəs-səmai ma'an liyutahhirakum bih. Birinci ayədə deyir ki, və ənzəlnə minəs-səma. İkinci ayədə və yunəzzilu aleykum minəs-səma. Yəni o sizin üçün göydən su endirir ki, bununla sizi təmizləmək üçün. Yəni bununla siz təmizlənəsiniz. Deməli göydən enən yağış suyu təmizdir. Həmin bu təmiz su ərəb dilində at-tahur adlanır. At-tahur, şeyx deyir ki, hafizəhullah, demişkən biz yeri gəlmişkən onu deyim ki, istifadə etdiyimiz kitab Şeyx Salih Fovzanın Əl-Mulaxxas Əl-Fiqhi kitabıdır. Səudiyyə Ərəbistanın müftisidir. Allah onu qorusun. Deyir ki, at-tahur huvət-tahiru fi zətihi əl-mutahhiru li qeyrihi. Təmiz su tahur adlanır ərəb dilində. Tahur. O, öz-özlüyündə təmiz olub və başqasını da təmizləyən bir mayeyə deyilir. Öz-özlüyündə təmizlik, başqasını da təmizləyir. İçmək də olur onu, içmək də olur və onunla nəyəsə yumaq olur, təmizlənir. Burada sual çıxa bilər ki, bəs başqa hansı növ ola bilər? Başqa növ maye var ki, özü təmizdir, amma onunla nəyəsə yumaq olmur. Məsələn, hansı bir sok, qara rəngli bir sok, içki və ya süd təmizdir, içmək olur. Lakin onunla nəyəsə yuysa, biraz da batır. Həmin o sokla, qara rənglə batır, biraz da qaralır rəngi və ya südlə batır. Özü təmiz olub, təmizləyə bilməyən mayələr də var. Amma suyun əslində bildiyimiz təmiz su həm özü təmizdir, həm də başqalarını da yuyur, təmizləyə bilir. Və huvəl-bəqi alə xilqətihi. Yəni su öz xəlqində qalıb. Heç ona qarışmayıb. Necə Allah Teala onu göydən endiribsə və ya yerdən çıxarıbsa, o cür qalıb. Allah Teala onu necə yaradıbsa, o cür qalıb. Ey sıfətihi ləti xuliqa aleyhə səvaun kənə nəzilən minəs-səmə. Fərqi yoxdur, göydən enən olsun. Və kəl-matar zəvbit-thuluc vəl-barat, yəni göydən yağış, qar enir. Əv cəriyən fil-ard və ya yerdə axan çaylar, kəməil-ənhar vəl-uyun vəl-əvar vəl-bəhar. Çay suları, yerdən çıxan sular, bulaqlar, dənizlər. Bax belə. Fəhədə huvəl-ləzi yasihhu at-tatahhuru bihi minəl-hədəsi vən-nəcəsə. Bax, bu su onunla dəstəmaz alınmalıdır. Bu cür su ilə dəstəmaz alınmalıdır. Öz xilqətində, öz əslində qalan su, təmiz su. Bununla dəstəmaz alınmalıdır və nəcasətdən təmizlənilməlidir. Ləm yəcuz ət-tatahhuru bihi min qeyri xiləf. Fəin təğəyyərə bi nəcəsə ləm yəcuz ət-tatahhuru bihi min qeyri xiləf. Əgər həmin təmiz suya nəcis düşərsə və dəyişilərsə, bununla dəstəmaz almaq olmaz, bununla təmizlənmək olmaz və bu barədə bir xilaf, fikir ayrılığı yoxdur. Bütün alimlər yekdil fikirdədirlər ki, olmaz. Suya nəcasət düşüb onu dəyişdirsə, olmaz. Və in təğəyyərə bi şeyin tahirin ləm yəğlib aleyh fəs-sahih min qavleyl uləmə sıhhatu tatahhuru bihi əyda. Əgər yox, ona nəcis yox, amma təmiz bir şey düşür içinə və cüzi bir şey düşür. Yəni onu su adını dəyişməsinə qədər gətirib çıxarmır. Su adı kimi qalır onda. Onda deyir, alimlərin daha doğru rəyi odur ki, iki rəydən daha doğrusu odur ki, onunla da dəstəmaz almaq olar. Misal üçün, cüzi bir sabun düşür suyun içinə və yaxud da ki, meşədəki çaylarda və ya su yığılan yerlərdə yarpaqlar toplaşır və mamır əmələ gəlir məsələn. Bu cür
tərkibin suyun içinə düşən təmiz maddələr, təmiz əşyalar onun deməli təmizliyinə təsir eləmir, yəni dəstəmaz almağa icazəsinə təsir eləmir. Onlar ondan dəstəmaz almaq icazəlidir. Və yaxud da ki, tərkibinə torpaq düşüb. Çay suları var ki, tərkibində torpaq düşür, yəni əvvəlki dediyim kimi də yarpaq düşür və digər bu kimi maddələr düşür, onda daha doğru rəy odur ki, icazəlidir. Madəm ki, su adı qalıb sonda. Əgər su yoxdursa və ya su var, amma istifadə etmək mümkün deyilsə, alınmırsa, onda Allah Taala təmizlik üçün torpağı təyin edib. Torpaqla təmizlənmək olar. Buna dəlil, sübut odur ki, Allah Taala Quran-ı Kərimdə buyurur ki, وإن كنتم مرضى أو على سفر أو جاء أحد منكم من الغائط أو لامستم النساء فلم تجدوا ماء فتيمموا صعيدا طيبا. Allah Teala sadalayır. Axırda deməli su tapmamaq barəsində deyir ki, əgər su tapmasaz, onda təmiz torpaqla təyəmmüm edin. Bu cür təmizlənin. Onu üzünüzə və əllərinizə sürtün. Və bu barədə Allahın izni ilə təfsilatlı danışılacaq təyyəmmüm alma forması. Ki, bildik ki, dəstəmaz suyu yoxdursa və ya su var, amma istifadə edə bilmirsə, onda torpaqla təyyəmmüm etmək icazəlidir. Allah Teala bunu icazəli edib. Vəlhamdülillah. Möhtərəm dinləyici, Allah Teala sənə rəhm etsin. Buradan kitabın müəllifi deyir ki, fikir ver. Allah Teala namazı qəbul eləmir təmizlik olmadan. Namaza durmaq istəyirsə insan, şərt odur ki, təmiz olmalıdır. Qüslu olmalıdır, dəstəmazı olmalıdır. Və bu da nəyi göstərir? İslam dininin əzəmətini göstərir. İslam dini təmizlik dinidir. Və nəinki fiziki təmizlik, çirkdən, nəcisdən təmizlənmək, həmçinin mənəvi təmizlik dinidir. Və namaza durarkən həm mənəvi, həm də hissi təmizlik tələb olunur və bu da onu göstərir ki, namaz necə də əzəmətli bir ibadətdir. Namaza girərkən iki cür təmizlik tələb olunur. Şirkdən təmiz olmalıdır insan. Onun qəlbində tövhid olmalıdır, ixlas olmalıdır. İbadəti yalnız, xalis Allah üçün etməlidir. Və həmçinin də hiss olunan, gözlə görünən fiziki nəcisdən, çirkabdan da təmizlənməlidir. Bu da su ilə olur və yaxud da ki, onu əvəz edənlə və yaxud dediyimiz kimi torpaqla. Deməli, su öz xilqətində qalırsa, bu təmizlik bütün alimlərin yekdil fikri ilə onunla dəstəmaz almaq olar, qüsl almaq olar. Yox, əgər onun içinə nəcis düşərsə və 3 vəsfindən birini dəyişərsə, o nəcisdir bütün alimlərin icması ilə, yekdil rəyi ilə. 3 dənə vəsfdən birini dəyişmək. Hansı da 3 vəsf? Ya onun rəngi dəyişilirsə, həmin nəcislə, ya onun dadı dəyişilirsə və yaxud da ki, qoxusu. 3 dənə vəsf var ki, nəcis daxil olub. Bu 3 vəsfdən biri dəyişilərsə, artıq o su nəcis sayılır. Rəngi, dadı, qoxusu. Rəng, dad, qoxu. Rihuhu, əv ta'muhu, əv ləvnuhu. Amma əgər suya nəcis deyil, təmiz bir əşyalar daxil olarsa, əvvəldə deyildiyi kimi, yarpaq, ağac yarpaqları, cüzi bir sabun, bu kimi daxil olarsa və su adını dəyişməzsə, su kimi sayılırsa yenə də, lakin cüzi bir daxil olub həmin əşya, onda dəstəmaz almaq icazəlidir, həmin su təmiz olaraq qalır. Bütün bunları nəzərə alaraq kitabın müəllifi Hafizəhullah deyir ki, biz deyə bilərik ki, su 2 yerə bölünür. Su 2 yerə bölünür. Və bu da sondur. Sonda bu söhbətləri xülasə edib, demək olar ki, 2 yerə bölünür su. Birinci növ su təmiz sudur,
dəstəmaz almaq, təmizləmək icazəli olan su. İkinci növ su isə nəcis, çirkin sudur, hansı ki onunla təmizlənmək icazəli deyil, dəstəmaz almaq və qüsl almaq icazəli deyil. El-qismul əvvəl tahurun yasihhu tatahhuru bih səvaun kənə baqiyan alə xilqətihi əv xalatathu maddətun tahiratun ləm təğlib aleyh və ləm təslubhu isməhu. Birinci növ təmiz sudur, xilqətində qalıb və yaxud da ki, nəsə bir şey daxil olub, təmiz bir şey, onun tərkibinə daxil olub, amma cüzi daxil olub və onun su adını dəyişməyib, su kimi qalıb. El-qismus sani, ikinci qismdə nəcis sudur. Lə yəcuz isti'maluhu, fələ yərfa'ul hədət və lə yuzilu ən-nəcəsətə və huvə mə təğəyyərə əhəd əvsafihi bin nəcəsə. Nəcasətlə dəyişilən su isə icazəli deyil və biz dedik ki, nəcasət suyu dəyişərkən nəyini dəyişmək nəzərdə tutulur? Üç şeyini. Ya qoxusu, ya dadı, ya da rəngi. Rihuhu, qoxusu, əv ta'muhu, dadı, əv ləvnuhu, rəngi. Vallahu Teala a'lem. Allah Teala ən doğrusunu bilən, Allah Teala şeyxi qorusun, Allah Teala bizi müvəffəq eləsin ki, alimlərin elmindən fayda götürək, Allah Teala bütün müsəlmanları öz dinində savadlı eləsin ki, həm tövhid əmrinə, tövhid vacibatına nail olsunlar, bundan xəbərlər olsun və tövhid əmr eləsinlər, yalnız Allahdan kömək istəsinlər, yalnız Allaha ibadət eləsinlər, ixlasla, həmçinin şirki bilsinlər, Allaha şərik qoşmaq, Allaha ortaq tutmaq, Allaha kimsə tay tutmaq və bundan çəkinsinlər. Həmçinin sünnəni bilib yapışsınlar, bidəti bilib, ondan uzaq dursunlar və dində savadlı olsunlar. Əmin. Allah Teala bizi və bütün müsəlmanları bağışlasın. Allah Teala elm əhlini, alimləri qorusun və elm tələbələrini qorusun. Onlara bərəkət versin. Allah Teala İslam dəvətinə bərəkət versin. Müsəlmanları bir kəlmə, haqq kəlmə üzərində birləşdirsin. Müsəlmanları izzətləndirsin. Allah Teala ölkə başçımızı, bütün müsəlman ölkələrin başçılarını qorusun. Onları özünün razı qaldığı xeyir işlərə müvəffəq eləsin. Allah Teala xəstə müsəlmanlara şəfa versin. Allah Teala çətində, darda olan müsəlmanlara kömək olsun. Harda olurlarsa olsunlar. Bütün müsəlmanlar üçün dua edirik. Bütün qardaş və bacılarımız üçün dua edirik. Allah Teala onlara kömək olsun. Velhamdülillahi Rabbil alemin. Və sallallahu və səlləm alə nəbiyyə Muhammed və alə alihi və ashabihi ecma'in. Amin.